Uşaq bayramından, bir rəqs festivalından gedirsə, mütləq ki, birinci nömrə Azərbaycan rəqsi olmalıdır. Bu rəqsi bizə 1974-cü ildən fəaliyyət göstərən bir kollektiv təqdim edəcək. 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin ən istedadlı, ən bacarıqlı üzvləri məhz bu kollektivdə toplaşıb. Uşaqlar Milli Azərbaycan rəqslərini, həmçinin dünya xalqlarının rəqslərini böyük məharətlə, sevgi ilə ifa edirlər. Uzun müddətli fəaliyyət dövründə Azəri İnciləri rəqs kollektivi çox böyük uğurlara imza atıb. Bu kollektiv Respublika və beynəlxalq miqyaslı festival, bayram və müsabiqələrdə iştirak edərək dəfələrlə qalib olub, çoxsaylı diplom, fəxri fərmanlara layiq görülüb, həm də bir neçə dəfə Grand Prix mükafatına qədər ucalıb. İstedadlı dostlarımız ötən illər ərzində müxtəlif ölkələrdə olub. Türkiyə, İngiltərə, İspaniya, İtaliya, Niderland, Rusiya, Belarus, Bulqaristan, Qazaxıstan, Gürcüstanda olan bizim istedadlı kollektiv Azərbaycanın bayrağını dəfələrlə yüksəklərə qaldırıb. Elə bugünkü o bayram tədbirimizi, bugünkü o rəqs bizim festivalımızı da onların ifasında gözəl bir nömrə ilə biz açıq elan edəcəyik. Beləliklə, qarşılayın. 3 nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzinin Azəri İnciləri rəqs kollektivi.